Qarabağ Kəpəz oyundan sonra mətbuat konfransımız davam edir. Öncə Qurban mənim fikirlərini bildirsin, daha sonra suallar. Şams xeyir olsun. İlk öncə Azəraqullar arzulayıram. Yeni gəldi, çox məsləhətli bir işin altına girdi. Sanki keçən də belə bir bu formada deyəsən səhv gəlmiş komandaya. Çox böyük işlər gördü. Bugün də elə ilk oyundaca göründü ki, tam başqa kollektiv vardı meydanda. Bütün rəqiblər üçün asan olmayacaq rəqibə qarşı oynamağa. Borçlarını təbrik edirəm. Vacib qalibiyyət idi. Oyunun keyfiyyəti aşağı idi. Öz meydançamız olsa da biraz hər iki komandaya meydança amili də çox böyük təsir eləyirdi. Oyun tempi də belə sanki oyun çox dayanırdı. Həm də ki, bəlkə daha istəkli olmalıydıq. Düşünürdüm ki, istəkli olacaq, amma baxaraq ki, 3 gün əvvəl Kopenhagen oyunda oynayan kollektivdən heç biri oynamırdı. Digərləri bugün meydandaydılar. Amma hər bir halda istəkli olmaq lazım idi. Amma görünür, oyunun belə deyək hələ ki, tam getməyib. Amma dözdülər, sonra kimi çalışdılar. Qalibiyyət üçün hər şey eləsinlər. Sağ olsunlar, hər bir halda işğal çox vacib idi bu gün üçün. O cümlədən azarkeşlərimizə, həm öz, həm Gəncədən gələn azarkeşlərə təşəkkür edirəm və bu qədər. Biraz. Yorğunçuluq ola bilər, amma daha çox biraz oynamayan futbolçular biraz o ritmdən həmişə uzaq olurlar, elə bir. Daha çox o çatışmazlıq olur. Əgər 2 oyun, 3 oyunda olmadan oynasalar bir yerdə hamı daha da yaxşılaşacaq. Ondan əlavə həm əvvəl qeyd etdiyim kimi bir meydança amili idi, hansı ki, topun getməsində görürsə, çox əziyyət çəkirdilər uşaqlar topla davranmağa. Heç də yaxşı deyil, birisi son vaxtlar həddən az çox yüklənib. 19'lar oynadı, həm onların oyunları heç də yaxşı deyil idi. İnşallah gələn oyunları daha yaxşı olar. Yəni mane olan detallar, elementlər bunlar idi. Amma hər bir halda əlbəttə ki, oyun çox dayandı. Hakim də bəlkə bəzən biraz bıraxsaydı daha yaxşı olardı oyunları. Amma hər bir epizodları, hər bir halda o Avropadakı oyunun sürəti ilə burada çox fərq var. Buyurun. Qələbədən sonra milliyin fasiləsi gələcək. Daha milliyin 4 gün buraxacaq futbolçuları. Milliyin toplanışı olacaq. Divlərin arasında belə deyək. Qarabağ hazırda yer alıb iş altılıqdadır və 6 komanda ilə bir yerdə 6 xal toplayıb. Digər 5 komanda da məlumdur hər kəsə ki, Avropanın dünyanın ən güclü klublarıdır. Bu tempi sürəti yaxalamış bir Qarabağ və Qarabağa millinin toplanışı necə təsir edəcək? Yəni yaranan fasilə necə təsir edəcək? O temp düşə bilərmi, yoxsa əksinə? Çətindir deməyə, amma ümumən bizə bəzən kollektiv şəkildə istirahət çox vacib olur və ümumiyyətcə düzgün bərpanın, düzgün istirahətin faydası ümumi kollektivə çox fayda verir. Bizim digər futbolçularımız, belə deyək, bizə lazım olan istirahət əldə edə biləcəklər. Sonradan daha sağlam, belə deyək ki, məşqlərimizə başlayacaq. Amma millinin oyuncuları biraz problemlərimiz olacaq. Meyircilər həm fiziki, həm psixoloji yorğunluq olur. Həm də ki, oturub fikirləşəcəklər ki, mənim yoldaşlarım istirahət edirlər, amma mən gəlmişəm yenə məşq edirəm, oyuna hazırlaşıram, biraz tam başqa
formada özdəki milli səviyyəsində məni həmişə narahat edən fiziki yorğunçuluğu sanki hansısa bir formada bəzən aradan qaldırır. Bəzən bir oyunu qurban veririk ki, belə yox elə yenə bir mikroçikl götürək istədiyimiz kimi. Amma psixoloji yorğunluq biraz bu məni həmişə ən çox narahat edən. Mən yenə də hamı üçün eynidir proqram. Rəqiblərimiz də onlarda da istirahət olur. Onlar milli komanda gedəcəklər. Bəlkə də bizim üçün faydası var. Çünki istər-istəməz biz belə rejimdə, belə tempə az öyrəşmişik. Ola bilər ki, biz 2-3 bu tempdə oyun oynasaq, ola bilər bizim dostlarımız yatırmasınlar. Bəlkə də faydası olar. Biraz oyun planında hansısa problemlər ola bilər, amma ümumi hazırlıq baxımından ola bilər ki, faydası olar. Buyurunuz efendim. Oturan komandaya gələndə dərman zədələndi və düşündü ki, onu gətirəndə Yox, biz gətirəndə ümumiyyətlə oyunçuya baxanda potensialını görmüşdük. Həm sağda, hətta solda oynamaq qabiliyyəti var və hücumda oynaya bilər. Belə oyunçularımız Nəriman da məsələn, həm hücumda oynaya bilər, həm belə bugün demək olar oyun çox hissəsini sağdan oynadı. Ümumi belə potensial futbolçular bəzən komandaya əlavə bir fayda verir, əlavə bir belə eksperiment üçün, adaptasiya üçün böyük bir fayda verir. Oyun gedişatında belə, yəni oyun gedişatında yerlərini dəyişək. Nəriman zədədən sonra Nərimanda biraz qayıtmağa vaxt lazım idi. Bugün də məsələn ehtiyat edirdim 90 dəqiqə oynatmaqla. Oyun tempinə də görə biraz belə saxladım ki, meydanın 90 dəqiqə özünü hiss eləsin. Ümumi belə yəni hər iki deyək də mövqedə oynaya bilir deyə mənim üçün də əlavə üstünlükdür. Xüsusilə bizim danışıq apardığımız hücumçuları biz əldə edə bilməyəndə Nəriman, Musa və üçüncünün də belə bu formada oynaya bilirsə, yəni o mövqəni hiss edə bilirsə yaxşı, bizim üçün faydalı birisidir, amma yəni, o qabiliyyətim də var. Buyurun. Vermək istəyirəm. Mən Qarabağdan çıxmışam. Çalışırlar. Arasında Belə düşüncəm, belə deyək də, olsa da faydası yoxdur. Real baxmaq lazımdır, amma inan ki, hamısını istəyərdim. Çünki hərəsinin mənim xatirimdə öz yeri var, öz xatirələri var, hansı ki, hər oyunçunun özəl xüsusiyyətləri var idi. Həm oyunçu kimi, həm insan kimi. Ümumiyyətcə belə olsun, yəni onlarla da yaxşı oyunlarımız olur, yaxşı oyunlarımız olur. Çempionlar Liqasında oynamışıq, qrupunda çıxış eləmişik, onlarla da və yaxud hərəsi öz dövrün belə deyək də mənim üçün bir qaymaqları idi. Bugün də yanımda olsalar hamısı sevinərəm. Amma əfsuslar olsun. Var ama buyur. Vallahi Doğulu atletinlə oyuna bir müddət var. İndidən artıq rəqibinizi təhlil etməyə başlamışsınız. Yox, hələ var. Elə indi bu oyundan sonra fikirləşdim. Bir neçə gündə istirahət edib sonra başlayacağıq. Ayaqlarını təhlil etməyə. Sağ olun. Teşekkürler. Sağ olun.